Salam əziz dostlar, xoş gördük sizi. Yenidən Körbucaq efirdədir. Və son günlər gördüyüm bəzi paylaşımlar bu videonun ərsəyə gəlməsini labüdləşdirdi. Paylaşımlar əsasən qərb mediasına qarşı olan tənqiddir ki, qərb mediası qərəzli mövqe ortaya qoyur. Məsəl üçün, Fələstində dünyasını dəyişən uşağı Qərb mediası təqdim etmir və ya deyək ki, İraqda baş verənlərə Qərbin reaksiyası fərqli idi, amma Ukraynada baş verənlərə Qərbin reaksiyası fərqlidir filan. Və bunları mən görəndə düşünürəm ki, bunlar doğrudurmu? Doğrudurmusa nə qədər doğrudur? Hansı dərəcəyə qədər doğrudur? Və burada əgər yanlışdırsa, niyə yanlışdır? Hansı dərəcəyə qədər yanlışdır? Və burada propagandanın rolu varmı? Gəlin, birinci bu tezisləri test edək. Və tezisləri yoxlanışdan keçirəndə ortaya müəyyən dəlillər qoyaq ki, həqiqətənmi belədir? Birinci baxaq görək, Qərb özü ABŞ-İraq müharibəsinə, ABŞ-ın İraqı işğalına və ya Rusiyanın Ukraynanı işğalına, söhbət cəmiyyətdən gedir, söhbət insanlardan gedir. Bunların reaksiyaları çox mu fərqli idi? Baxmayaraq ki, birincisində işğal edən Amerikanın özüdür. Yəni Amerika qərbi, Amerika daha doğrusu qərbi təmsil edən Amerika İraqı işğal etdi. İkincisində isə Rusiya Ukraynanı işğal edir. Yəni, burada görəsən fərq varmı və bu rol oynayırmı? Yəni, bu bizimkidir. Yəni, Amerika bizimkidir. O işğal eləyə bilər İraqı. O orada uşaqları öldürə bilər. Amma Putin bizimki deyil, Putin onu eləyə bilməz. Yəni, bunu mən axtarmağa çalışıram. Bu tezisin yanlış olduğunu göstərmək əslində çox asandır. Özünüz də siz bunu edə bilərsiniz. Rahatlıqla. ABŞ-ın İraqa müdaxiləsinə məhz birinci bundan başlayaq ki, niyə ABŞ İraqa müdaxilə etdi? Qısa olaraq mən buna bir fikir bildirim. Bunun kökündə duran nə idi əsasən? Amerika birinci düşündü ki, İraq Amerikadakı terror hadisəsinə dəstək verib. Təşkilatçılarından biridir Səddam Hüseyn. Niyə belə düşündü? Yəni, əslində, bu fikirə gəlmələrinə kifayət qədər ciddi səbəb var idi. Nə idi səbəb? 11 sentyabr hadisəsindən sonra bütün dünya, İran da daxil olmaqla, bütün dünya bu terror hadisəsini pislədi. Bunu lənətlədi. Bunu lənətlənməyən, buna dəstək nümayiş etdirən yeganə şəxslərdən biri Səddam Hüseyn oldu. Səddam Hüseyn ABŞ-dakı terror hadisəsini dəstəkləmədi və hətta çıxıb Lord ildə desəm dedi ki, əcəb olub. Amerikada Bush inandı ki, həqiqətən də Səddam Hüseyn bu terror hadisəsinin arxasındadır. Ona görə onların ilk hücum taktikasının arxasında terrora dəstək var idi. Və araşdırmalar nəticəsində məlum oldu ki, bu yoxdur. Terrora dəstək, Səddam Hüseyn terrora dəstək verməyib. Amerikadakı terrorun təşkilatçılarından deyil. Bu ortaya çıxandan sonra bunu media yaydı ki, hey, bax, birdən sən bunu əlində rəhbər tutarsan, hansı mediyadan söhbət gedir? Qərb mediasından. Bax, birdən sən bunu əlində rəhbər tutarsan, İraqa hücum edərsən, bax, yoxdur İraqda. Yəni, İraq Səddam Hüseyn dəstəklənməyib. Sonra saxta sənədlər hazırlayaraq, saxta reportlar əsasında, hesabatlar əsasında ortaya qoydular ki, güya Səddam Hüseynin nüvə silahı var, kimyəvi silahları var, nüvə silahı var və biz bu təhlükəlidir, bunları biz almalıyıq Səddam Hüseynindən. Və girdilər İraqa. Girəndən sonra məlum oldu ki, sən demə yoxmuş nüvə silahları. Bunları ortaya çıxardan kim oldu? Yenə də qərb mediası. Qərb mediası hesabatlar, Amerikanın öz dövlət orqanları hesabatlar hazırladı. Hesabatlar nəticəsində aydın oldu ki, Bush hakimiyyəti səndə mi Amerikanı aldadıbmış. Bəs bunun xərcini ödədilərmi? Bilmirəm, sizin üçün bu nə qədər xərc sayıla bilər, amma reallıq ondadır ki, Amerika cəmiyyəti
Bush'un təmsil etdiyi partiyanı seçmədi. Onlara daha şans vermədi seçkilərdə. Və Bush hakimiyyəti ondan sonraki gələn seçkiləri uduzdu Obamaya. Ondan sonraki gələn seçkiləri yenidən uduzdu Obamaya. Yəni respublikaçılar ondan sonra hakimiyyəti iki dəfə uduzdular. Hətta üçüncü dəfə də uduzacaqdılar. Əgər seçkiyə müdaxilə olmasaydı. Təsəvvür eləyin. Amma bu hesabatları ortaya çıxardan, bunu yayan, bunların hamısının qərb mediasıydı. Və ya belə deyək, bəs tamam da qərb cəmiyyəti necə reaksiya verdi? Fərqli mi reaksiya verdilər? Siz Amerikanın İraqa hücum ərəfəsində qərbdə olan etiraz aksiyalarına baxsanız, misli görünməmiş sayda insanlar etiraza qalxdılar. Amerikada, New York'da 800 minə yaxın insan etiraz aksiyasına qalxdı. London'da 500 minə yaxın insan etiraz aksiyasına qalxdı. Bunlar nə zaman baş verdi? Bush'un İngiltərəyə səfər etmə ərəfəsində. Bir anlıq təsəvvür edin, Azərbaycanda belə bir şey mümkündürmü? Azərbaycanda biz hələ Azərbaycan xalqı, Ukrayna xalqına dəstək göstərmək üçün zorla, bəla ilə, icazə ilə çıxıb Ukrayna səfirliyin qabağında 1-2 saat orada qala bildik. Amma Amerika dövlət başçısı İngiltərəyə gəlir, 500 minə yaxın insan etiraz aksiyasına qalxır. 300 minə yaxın insan İtaliyada etiraz aksiyasına qalxdı və Avropanın müxtəlif şəhərlərində kifayət qədər böyük rəqəmdə insanlar etiraz aksiyalarına qalxdılar. Demək, biz burada da görürük ki, yox, cəmiyyət də əslində laqeyd deyildi İraqda baş verən hadisələrə. Və ya bir çoxu Ukraynada dünyasını dəyişən uşaqlarla Fələstində dünyasını dəyişən uşaqlara olan münasibətin fərqliliyindən şikayət edirlər. Və deyirlər ki, media qərəzli yanaşır. Burada müəyyən qədər həqiqət var. Həqiqətin kökündə duran nədir? Qərb mediası, qərbdə fəaliyyət göstərən media, Fələstində dünyasını dəyişən uşağın və ya İraqda dünyasını dəyişən, Əfqanistanda dünyasını dəyişən uşağın ölüm xəbərini başlıq edirmi? Söhbət burada gündəmə çevrilməkdən gedir. Başlıq edilməkdən gedir. Yəni, gündəm yaradırlar mı? Yəni, medianın əlində bu güc var. Bugün Avropa dövlətləri niyə növbəyə durublar Ukraynaya dəstək vermək üçün? Çünki media Ukraynada baş verənləri gündəmə çevirə bildi. Gündəm yarada bildi. Bəs həmin bu media niyə Fələstində baş verənləri, niyə İraqda uşaqların ölümünü gündəmə çevirmir? Baxın, burada tənqid haqlıdır. Bunu etmir qərb, qərb mediası. Niyə etmir? Baxın, bunun fərqini əgər biz vara bilsək, o zaman medianın əslində necə işlədiyinin fərqinə varmış olaraq qərbdə. Hansı ki, Azərbaycandan, Rusiyadan, Türkiyədən, İrandan fərqli olaraq. Qərb mediasının əsas izləyici, əsas oxucu kütləsi kimdir? Qərbdə yaşayan insanlar. Əsas çoxluq budur. Bu medianın, tutalım ki, istəyir Washington Post olsun, New York Times olsun, tutalım ki, Spiegel olsun, Euronews olsun və s. Bu medianın əsas məqsədi nədir? Təbliğat aparmaq mı? Dövlətlərinin təbliğatını mı aparmaq? Yalan söhbətdir. Yəni, Washington Post'un məqsədi Amerika dövlətinin təbliğatını mı aparmaq? Yalan söhbətdir. Washington Post'un əsas məqsədi, mən sizə tam səmimi deyim, Washington Post'u, New York Times'da digərlərinin əsas məqsədi səhm bazarında öz səhmlərinin qiymətini qaldırmaqdır, pul qazanmaqdır. O, oxucusunu düşünür. Mənim oxucum hansı məlumata meyllidirsə, hansı məlumatı oxumaq istəyirsə, o həmin məlumatı hazırlayıb ona təqdim eləyir, gündəmə çevirir. Aydındır mı? Gündəmə çevirmək nədən
asılıdır. Həmin o məlumatı olan tələbdən. Deyəcəksiniz ki, bəs bu qəzet bunu necə bilir də? Ukraynadakı hadisələr bu insanların gündəminə çevrilə bilər. Bunu bilmək indi çox asandır. Çünki data science, data analysis deyilən sahələr inkişaf edib. Bunu bilmək o qədər asandır ki, sən asanlıqla qabaqcadan bilirsən ki, sənin oxucun hansı növ informasiyaya daha meyillidir. Sən həmin növ informasiyanı hazırlayırsan, başlığa çıxarırsan, nəticədə sənin ortaya çıxartdığın məhsul satılır. Sənin ortaya çıxartdığın məhsul satıldıqca sənin səhm bazarındakı səhmin qiyməti qalxır. Bütün medianı, əgər siz başa düşmək istəyirsinizsə, medianın kökündə bu durur. Washington Post məmnuniyyətlə Amerika dövlətinin səhvini tapar, məmnuniyyətlə. Əgər sən getsən Washington Post'a desən ki, bax, məsəl üçün, indi Biden administrasiyasının verdiyi bir qərar mənim əlimdə var. Bunu heç kim media bilmir, heç bir mediada bu getməyib. Putinlə gizli danışıqlara gedir və Ukraynana qurban vermək istəyir. Sən əgər bunu sübut edə biləcək sənədlər ortaya qoysan, sənə böyük məbləğdə pullar da verə bilərlər həmin o media. Nəinki o sənin təqdim etdiyin məlumatı tirajlayacaq, o sənin şəxsiyyətini də qoruyacaq, kimliyini də qoruyacaq, söhbət Washington Post'dan, New York Times'dan gedir, o sənin kimliyini də qoruyacaq, dövlət məcbur eləsə belə, həmin bu orqanlar, mətbuat orqanları sənin kimliyini verməyəcək ona, lazım olsa sənə pul da verəcəklər onlar bu informasiyaya görə. Onun üçün maraqlı deyil, o sensasyon bir şey yaradıb öz məhsulunu satır, nəticədə səhm bazarında onun məhsulu yuxarıda qalır və o rəqabət aparır digər mətbuat orqanları ilə, istəyir New York Times, məsələn, New York Times'dan Washington Post arasında dəhşətli rəqabət var. Və ya Spiegel olsun və digər mətbuat orqanları olsun. Tamam da, bəs insanlar üçün niyə bu maraqlıdır? Baxın, məsələnin hələ biz bir az da dərinə gedirik. Biz bildik ki, niyə mətbuat bu məsələləri başlığa çıxardır, niyə Ukraynadakı hadisələri gündəmə çevirir, amma Fələstindəki hadisələri gündəmə çevirmir. Biz bunun səbəbini bildik, çünki oxucu üçün maraqlı deyil. Gəlin, mən sizə bunu sadə misalla deyim, o zaman nə demək istədiyimi başa düşərsiniz. Təsəvvür edin, Azərbaycanda Meydan TV bir platformadır, xəbər platformasıdır, portalıdır. Orada xəbərlər gedir. Sən hər gün girirsən xəbərlərə, görürsən ki, Meydan TV-də başlıq, nə bilim, Mozambikdə yol qəzası nəticəsində 5 uşaq dünyasını dəyişib. Yəni, ölüm-ölümdür də, düzdür, bu da ölümdür, o da ölümdür. Və ya girirsən, baxırsan ki, Tanzaniyada, tutalım ki, filan ölkənin, Çinin atdığı bomba nəticəsində Tanzaniyada 7 uşaq dünyasını dəyişib. Orada da uşaq ölümüdür, burada da uşaq ölümüdür, düzdür. Yəni, nə fərqi var ki? Hər dəfə sən Meydan TV-nin saytına girəndə, sən bu cür başlıqları görsən, gündəmə çevirməyə çalışdığı bu başlığı görsən, sən fikirləşərsən ki, işte, tamam da, yəni uşaqların orada ölümünə mən heyslənirəm, mən təəssüflənirəm. Axı, bu mənim birbaşa həyatıma təsir eləmir oradakı hadisələr. Tanzaniyadakı baş verən hadisələr, Afrikanın bir ölkəsində baş verən hadisənin axı, mənim həyatıma birbaşa təsiri yoxdur. Əgər Meydan TV başlığa çıxarsa ki, tutalım ki, filan rayonun, Qazax rayonunun icra başçısı filan qədər pulla yaxalandı. Bax, bu sənin üçün gündəmdir. Niyə? Çünki onun sənin həyatına birbaşa təsir imkanı var. Çünki sən həmin sistemin altındasan, həmin korrupsiyoner sistemin altındasan və görürsən ki, səni idarə edən bu sistemin bir halqası artıq çıxdı sıradan. Sən bu sənin üçün gündəmdir, sən bunu maraqla oxuyarsan. Yox, əgər Meydan TV daimi başlasa, nə bilim, Afrikanın hansısa bir ölkəsində uşaq ölümləri ilə gündəmə gəlsə, gündəm yaratsa, sən bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə, beşinci dəfə sən girməzsən Meydan TV-nin saytına. Sən gedərsən sənin üçün, sənin həyatına birbaşa təsir edə bilən xəbərlər hansı portaldadırsa, həmin portaldan xəbərləri oxumağa başlayacaqsan. Və Meydan TV üçün də onun o qədər də fərqi yoxdur. Ya. Meydan TV üçün fərqi olan nədir? Sən onun xəbərini oxuyasan. Bugün dünya mediası üçün New York Times'dır, Washington Post'dır, Spiegel'dir, Euronews'dir, digərləri üçün. Bunlar üçün maraqlı olan nədir?
sən onun xəbərini oxuyasan, sənə də maraqlı olan xəbər nədirsə, o onu çıxartmağa çalışır. Çünki onun bazarda qalmasının səbəbi sənin pul verib onun məlumatını almaqdır. Onun qəzetini almaqdır. Budur, yəni başqa bir səbəb yoxdur burada. Gəlin indi insanlar niyə maraqlıdır? Biz bunun bir səbəbini dedik ki, onların şəxsi həyatına birbaşa təsir. Ukrayna prosesləri Avropalıların şəxsi həyatına birbaşa təsirdirmi? Əlbəttə. Necədir bu təsir? Ola bilsin dostlar, bu video biraz uzun çəksin. Ona görə özür istəyirəm sizdən. Bu təsiri biz necə görə bilərik? Birinci, Avropanın əsas dayağı sayılan bu demokratik dəyərləri dağıtmaq üçün Putin milyardlar xərclədi. Bu 15-20 il ərzində milyardlar xərclədi Putin. Putin Avropada medianı dəstəklədi, mediaya milyardlar ayırdı. Putin Avropada Avropa İttifaqına qarşı olan millətçi siyasətçilərə milyardlarla pullar xərclədi. Hətta bir çox ekspertlər iddia edirlər ki, Suriyadakı müharibənin bu qədər qətliamlı olmasının ən əsas səbəbkarlarından biri də Putin edir ki, çünki Putin maraqlıdır Suriyada dəhşətli qətliam olsun, böhran olsun, insanlar Avropaya qaçsın, miqrantlar, daha doğrusu qaçqınlar Avropaya qaçsın, qaçqınlar Avropaya qaçanda artıq Avropada sağçı siyasi qüvvələrin qalxmasına səbəb olur. Sağçılar kimlərdir? Millətçilər. Millətçi siyasi partiyalar nə istəyirlər? Avropa İttifaqının dağılmasını istəyirlər. İngiltərə niyə Avropa İttifaqından çıxdı? Çünki miqrantlara görə. Və bu da deyirlər ki, bunun da arxasında Putinin məhz Əsədi dəstəkləmək, Əsədə silahlar vermək, insanların ölümünə səbəb olacaq aksiyalara getmək ki, insanlar qorxsunlar, Suriya insanları qorxsun, qorxaraq Avropaya qaçsın. Avropaya qaçanda orada narazıçılıqlar yaranır yerli insanlar tərəfindən. Çünki onların əldə etdiyi, onların verdiyi vergidən dövlət götürüb həmin bu qaçqınlara xərcləyir. Bu narazıçılıqlar fonunda artıq siyasi elita, yeni siyasi elita formalaşır. Millətçilərdən ibarət yeni siyasi elita formalaşır. Çünki bu etiraz edən insanların marağını həyata keçirmək üçün və nəticədə Avropa İttifaqı dağılır, Avropa İttifaqı parçalanır. Bugünə qədər bu çox super işləyirdi Putin tərəfindən və Avropada bir çox insanlar bunu görürdü və buna nifrət edirdi. Bu səbəblərdən biridir ki, onların şəxsi həyatına təsir edir. İkinci, əgər Rusiya Ukraynada qalib gəlsə, istədiyinə nail olsa, qalib gəlsə məsələsi yox ha, istədiyinə nail olsa, istədiyi şərtlər altında, ondan sonra növbə Avropa dövlətlərindir. Latviya, Litviya, Estoniya. Hətta Finlandiyaya belə iddialar irəli səsləndirilir, irəli sürülür. Yenə də demək onların birbaşa həyatına müdaxilədir. Burada nə dini faktor rol oynayır, nə burada mən sənə deyim ki, nə inanc məsələsidir, nə burada millətçilik məsələsidir. Yox, şəxsi maraq. Gəlin, mən sizə başqa bir faktor da deyim, bundan da bu verilişi yekunlaşdıraq. Bugün Avropanın özündə, Hollandiyanın özündə məsəl üçün deyə 600 minə yaxın türk yaşayır. 600 min türkün böyük əksəriyyəti müsəlmandır. Özü də mən sizə bir şey deyim, Avropada yaşayan inancılı ilə müsəlman ölkəsində yaşayan inancılının inancı arasında müəyyən qədər fərq olur, ha? İnanca olan münasibədir. Çünki Avropadakı o daha səmimidir. Aydındır, o daha inancılıdır. 600 minə yaxın türk yaşayır burada, bunların böyük əksəriyyəti müsəlmandır. 600 min türkdən bəlkə də 2 dəfə çox burada Mərakeşli yaşayır. Təsəvvür edin. Bunların da böyük əksəriyyəti müsəlmandır. Bu və ondan sonra digərləri, Suriyalılar yaşayır, müsəlmandılar, İraqdan olanlar yaşayır, müsəlmandılar, Əfqanistandan olanlar yaşayır, müsəlmandılar. Söhbət elə tək Hollandiyadan gedir. Niyə mən bu misalı deyirəm sizə? Özünüz də bəlkə şoka düşərsiniz. Bu qədər müsəlman yaşayır Avropanın özündə, Hollandiyanın özündə. Ayda bir dəfə, iki dəfə Niderlandın mərkəzində, Amsterdam şəhərində, Amsterdamın mərkəzində, Dam meydanında
Fələstinlilərlə, Fələstinlilərin etiraz aksiyası təşkil olunur. Suriyanın, İsrailin Fələstinə qarşı hücumlarına etiraz olaraq zaman-zaman aksiyalar təşkil olunur. Bilirsiniz bu aksiyalarda nə qədər insan iştirak edir? Gəlin, mən sizə deyim, 20-30 nəfər. Bu qədər mən sizə rəqəmlər saydım, bu qədər müsəlman yaşayır bu ölkədə. O aksiyalarda nə qədər adam iştirak edir? 20-30 nəfər. Niyə? Çünki Fələstində baş verən hadisələrin onun birbaşa həyatına təsiri yoxdur. Amma Ukraynada baş verən hadisələrin həmin o insanların həyatına birbaşa təsiri var. Ona görə onlar üçün maraqlıdır. Ona görə onlar ona diqqətdə saxlayırlar, həssas yanaşırlar. Diqqətdə saxladıqları üçün, həssas yanaşdıqları üçün mediada, qərb mediasında o həssasiyyətə uyğun olaraq xəbərləri hazırlayır, gündəmə çevirir bu xəbərləri. Bu xəbərlərdən irəli çıxaraq siyasi liderlər fikirlərini dəyişirlər, münasibətlərini dəyişirlər, siyasi diskursu dəyişirlər. Baxın, bu zənciri əgər siz çözə bilməsəz, o zaman siz asanlıqla aparılan propagandanın təsirinə düşürsünüz ki, qərb mediası ədalətsizdir, media ədalətli deyil. Yəni, bunu heç kim iddia edə bilməz. Ədalətli olmağın heç mənası da yoxdur, ola da bilməz. Yəni, media ədalətli necə ola bilər ki, dünyanın hər yerində baş vermiş hadisəyə necə eyni dərəcədə reaksiya verə bilər? Bunun axı kapasitəsi məhduddur. Bunun necə deyərlər, saytı, saytda insanların oxuma qabiliyyəti, əgər qəzetdirsə, qəzetin səhifələri, bunlar məhduddurlar. Məhdud olduğu üçün bu xəbərləri hazırlayan şirkətlər seçim qarşısında qalırlar. O xəbəri seçir ki, oxucusu üçün maraqlı olsun. Niyə? Çünki pul oradan gəlir. Ona görə sən burada ədalət gözləyə bilməzsən. Amma qərb mediası dövlətdən asılıdırmı? Fəaliyyət göstərdiyi ərazidə belə deyim, mövcud olan dövlətdən asılıdırmı? Xeyr. Aslı olsa, əgər dövlətdən aslı olsa, siyasi sistemdən aslı olsa, heç kim o xəbər qəzetini almayacaq. O cümlədən də Washington Post-un, New York Times-ın, digər xəbər portallarının səhmləri qəpi quruşu olacaq. Heç kim gedib investisiyasını həmin bu xəbər saytlarına qoymayacaq. Baxdığınız üçün təşəkkür edirəm, videonu paylaşdığınız üçün təşəkkür edirəm, çox sağ olun.